Recep ayında oruç tutmağın böyük-böyük savabları var. Dur deyərsən ki, hə, neyin edən bu qədər savabı yığıb, bu orucu? Ancaq elə dövrəsində insafla danışaq, qalaq-qalaq günah yığmışıq üstümüzə. Heç olmasa bu günahları xəfiflətmək lazımdır. Mübarək Ramazan ayı gəlir. Rəcəb və Şaban ayları mübarək Ramazan ayı ki, o aya heç bir ay çata bilməz. O aya hazırlaşmaqdır. Hər hansı bir qonaqlığa gedəndə istər-istəməz hazırlaşmalısan, ya libasını dəyişməlisən, ya heç olmasa bir padarxadan zaddan almalısan. İndi o onun padarxaya ehtiyacı yoxdursa, axır nəsə bir şey eləməlisən ki, bu qonaqlığa gedəsən. Allah ilahi bir qonaqlıq verir, mənəvi bir süfrə açır bizi üçün mübarək Ramazan ayında. Və onun bərəkəti ondan əvvəl gələn iki aya da sirayət eləyir ki, həmən o iki ayda insan oruç tutmaqla mübarək Ramazan ayına elə belə ki, hazırlaşır.